Salam hörmətli tamaşaçılar, Azərbaycan televiziyasının efirində Hədəf Analitik İnformasiya proqramına baxırsınız. ATƏT-in həmsədr ölkələrindən biri Fransadır. Biz proqramlarımızda davamlı olaraq həmsədr ölkələrin tanınmış nüfuzlu şəxslərini qonaq edirik və onlarla əlbəttə ki, regionumuzda baş verən prosesləri, sözsüz ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi və son zamanlarda Ermənistanın artan aqressiv hərəkətlərini geniş şəkildə müzakirə edirik. Bugünkü formatımız da belədir ki, təkcə mən yox, studiyamızın qonaqları olan həmkarlarımız da bu sual-cavab prosesində, müsahibə prosesində iştirak edəcəklər və proqramımızın bugünkü qonaqlarını sizə təqdim edərək verilişə başlamaq istərdim. Əlbəttə ki, əsas qonağımız Fransadan bizə qoşulacaq, cənab Jérôme Lambert, o Fransa Milli Assambleyasında Azərbaycanla Dostluq qrupunun vitse-prezidentidir. Studiyamızın qonaqları, həm də eyni zamanda jurnalist qonaqları, həmkarlarımız Vüsalə Mahir qızı, APA Qrup MMC-nin rəhbəri. Vüsalə xanım, proqramımıza xoş gəlmişsiniz. Və Elçin Mirzəbəyli, politoloq həmkarımız, siz də proqramımıza xoş gəlmişsiniz. Elçin müəllim. Fransadan isə bir daha təkrar eləmək istəyirəm ki, qonağımız cənab Jérôme Lambertdir. Monsieur Lambert, soyez les bienvenus à notre émission. Verilişimizə xoş gəlmişsiniz. Azərbaycanın Fransadakı bir dostunu proqramımızda görmək bizim üçün çox xoşdur. Bugünkü verilişimizin formatı bir qədər fərqlidir. Biz sizə sualları növbəli şəkildə, proqramda iştirak edən həmkarlarımla birgə ünvanlayacağıq. Mən sizə həmin jurnalistləri təqdim edirəm. Mahir qızı. APA Media Qrup MMC-nin direktoru xanım Vüsalə Mahir qızı və politoloq Elçin Mirzəbəyli. Politisyen, politoloq, disons comme ça. Onların icazəsi ilə ilk olaraq mən başlamaq istərdim. Azərbaycan-Ermənistan sərhədində baş verən son hadisələr sizə yaxşı məlumdur. Bu vəziyyət Fransadan necə görünür? Ermənistanın təcavüzkar hücumundan sonra həmsədr ölkə olan Fransanın bu məsələyə mövqeyi bizim üçün maraq kəsb edir. Je vous réponds là. Effectivement, nous avions été interpellés par la situation. Bu suala cavab vermək istəyirəm. Həqiqətən, biz Ermənistanla Azərbaycan arasındakı gərginlikdən son dərəcə narahat olduq. Du fait de l'agression, on ne peut que qualifier cette situation par ce mot-là, des forces arméniennes contre les forces azerbaïdjanaises. Bu vəziyyəti erməni silahlı qüvvələrinin Azərbaycana qarşı təcavüzü kimi qiymətləndirdik. Bu təcavüz Azərbaycanlıların, o cümlədən bir generalın ölümü ilə nəticələndi. Bu vəziyyət bir fransız parlamentari kimi məni də narahat etdi. J'ai fait partie des parlementaires français qui ont interpellé le président de la République française pour lui demander Mən və həmkarlarım bu barədə Fransa Respublikası prezidentinə müraciət edərək Minsk qrupunun həmsədri kimi məsələyə münasibət bildirməsini istədik. Söz gedən qrup uzun müddətdir ki, passivlik nümayiş etdirir. Onun fəaliyyəti nəticəsizdir. Və Ermənistan bugün də Azərbaycan torpaqlarının əhəmiyyətli hissəsini işğal altında saxlayır. Bu da çox böyük məcburi köçkün və qaçqın ordusunun yaranması ilə nəticələnir. Uzun müddətdir ki, onlar öz doğma yurt yuvalarına qayıda bilmirlər. Bu vəziyyətin tarixi çox uzundur. Lakin məsələnin həll yolu tapılmalı, normal hüquqi vəziyyət bərpa olunmalıdır. Sözsüz ki, məsələ hüquqi çərçivədə həll olunmalıdır. Yəni, Azərbaycan Dağlıq Qarabağ və digər işğal olunmuş ərazilərdə öz suveren hüququnu bərpa etməlidir. Azərbaycanlılar da öz torpaqlarına qayıtmalıdırlar. Müstəqəl regionda hər kəsin sülh və əmin-amanlıq şəraitində yaşamaq hüququ bərpa edilməlidir. Mənim üçün maraqlı olan odur ki, cənab Lambert bildirdi, belə deyək, açıqlamasında ki, ATƏT-in Minsk qrupu heç bir ciddi nəticəyə nail ola bilmir, uzun müddət fəaliyyət göstərsə də, ATƏT-in Minsk qrupunun əsas həmsədrlərindən bir də məhz
Fransadır və sonuncu hadisədə, yəni Azərbaycan-Ermənistan dövlət sərhədində baş vermiş Ermənistanın təxribatından sonra bizim üçün əsas sual bundan ibarətdir. Minsk qrupunun həmsədrləri dəyişməlidirlərmi? Minsk qrupunun həmsədrləri siyahısı ümumiyyətlə yenilənməlidirmi? Və mənim üçün cənab Lambertin münasibəti maraqlıdır. Yəni Fransada necə görünür? Doğrudanmı indiki həmsədrlərlə davam edib hər hansı nəticə əldə etməyə ümid bəsləmək olar? Je crois que de toute façon la solution elle repose pas sur qui est vice-président ou pas du groupe de Minsk. La situation, la Fikrimcə məsələ kimin Minsk qrupunun həmsədri olub olmamasında deyil. Məsələ həm Azərbaycan, həm də Ermənistanın ümumi razılığa gəlməsindədir. Trouver une solution d'entente. Que vous soyez membre ou non du groupe de Minsk, que le groupe de Minsk demande quelque chose à l'Azerbaïdjan ou à l'Arménie, il est évident que Əgər la Minsk qrupu solution, hansısa təklif verirsə, onu hər iki tərəf, Azərbaycan və Ermənistan qəbul etməlidir. Donc, mais je pense quand même que le groupe de Minsk a été constitué pour ça, comme un espace de dialogue, comme un espace Qrupda məhz bu məqsədlə tərəfləri sülhə çağırmaq üçün yaradılıb. Ce groupe reste malheureusement très inopérant, mais je crois que c'est pas parce que il est composé de tel ou tel Amma təəssüflər olsun ki, çox ləng işləyir. Politique de tel ou tel pays, je crois que c'est surtout la partie arménienne qui, évidemment, qui est agressée et qui occupe l'Azerbaïdjan. Qrupda bir neçə ölkə təmsil olunur. Lakin fakt budur ki, Ermənistan təcavüzkar dövlət olaraq məsələnin progressiv həllindən boyun qaçırır. Progressivement. Mais en tout cas, de faire un geste et de revenir à une situation de paix avec l'Azerbaïdjan. On peut penser d'ailleurs que İşğaldan sonra da təcavüzkarlığın davam etməsi məsələsinə gəldikdə deməliyəm ki, Ermənistanda uzun müddətli daxili böhran hökm sürür. C'est vrai que l'Arménie depuis longtemps a vécu des situations politiques internes un peu délicates. Bəlkə də bu vəziyyətdən Ermənistanın hakim dairələri xalqa daxili problemləri unutturmaq üçün istifadə edirlər. De faire oublier les difficultés qu'ils ont dans leur propre pays pour détourner l'attention à travers des incidents. İctimai rəy Azərbaycanla sərhəddə və ya işğal altındakı ərazilərdə olan vəziyyətə yönəldi. L'occupation Beləliklə, qarşıdurmadan siyasi məqsədlərlə istifadə riski ortaya çıxır. D'instrumentalisation finalement à des fins de politique intérieure. Çox yaxşı. Buyurun, Elçin müəllim, söz sizdə. Teşekkür ederim Cenab Lambert. Tabii ki sizin verdiğiniz cevaptan bir sual doğur. Bu sualda ATT Minsk qrupunun üzvlərinin eyni zamanda BMT Təhlükəsizlik Şurasının üzvləri olmasıdır. Bildiyiniz kimi Azərbaycan ərazilərinin işğaldan azad edilməsi ilə bağlı BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi var və bu 4 qətnamənin hər birində işğal altında olan ərazilərdən Ermənistan qoşunlarının qeyd-şərtsiz çıxarılması tələb olunur. Oxşar vəziyyətlərdə dünyanın müxtəlif ölkələrində BMT Təhlükəsizlik Şurasının tətbiq etdiyi sanksiyalar var. Bu sanksiyalar özündə iqtisadi, siyasi, diplomatik və hərbi sanksiyaları nəzərdə tutur. İndiki halda əgər ATT Minsk qrupunun həmsədrləri sadəcə vasitəçilik missiyasını yerinə yetirirlərsə, amma nəticə etibarilə onlar həm də BMT Təhlükəsizlik Şurasının qətnamələrinin icra olunması üçün məsuliyyət daşıyırlar və bu missiyanın həyata keçirilməməsinin səbəbi nədən ibarətdir? C'est vrai que plusieurs pays qui sont membres du groupe de Minsk participent au Conseil de sécurité et sont membres permanents, c'est vrai. Məlumdur ki, Minsk qrupuna üzv ölkələrin çoxu BMT-nin Təhlükəsizlik Şurasının daimi üzvləridir. L'Azerbaïdjan, tout comme l'Arménie, d'une certaine manière, souhaite qu'il y ait une résolution du Conseil de sécurité. Il y a déjà eu des résolutions de l'ONU. Tutaq ki, Azərbaycan və ya Ermənistan BMT-də münaqişə ilə bağlı qətnamə qəbul olunmasını istəyir. Hansı ki, belə qətnamələr artıq mövcuddur. Une résolution du Conseil de sécurité peut
Lakin Ermənistan bunlara məhəl qoymur. Ancaq BMT qətnamələrinin icra edilməməsinə görə müvafiq sanksiyaların da tətbiqi mümkündür. Qui peut être exercé par chacun des membres permanents, dont la Russie. Həmçinin Təhlükəsizlik Şurasının üzvlərinin hər hansı qətnaməyə veto qoyması da realdır. Və ya Rusiya öz yaxın müttəfiqi olan Ermənistanın xeyrinə qətnamə qəbul etdirə bilər. À l'encontre de l'Arménie, dont elle est très proche, dont elle est alliée. Təhlükəsizlik Şurasına üst tutmaq yenidən danışıqlar masasına qayıtmaq deməkdir. Lakin bu da qanedici cavab almaq mənasına gəlmir. Peut-être un moment de débat, mais n'est pas forcément une garantie de trouver une réponse satisfaisante. Mais encore une fois, la vraie réponse, elle ne peut venir que moi je le crois, Fikrimcə, ən yaxşı həll yolu Ermənistanla Azərbaycan arasında birbaşa dialoqa nail olmaqdır. Qui ne peut conduire qu'au respect des règles internationales. Il n'est pas question dans un dialogue d'accepter qu'un pays occupe une partie importante d'un Bunun da nəticəsi hər iki tərəfin beynəlxalq hüquq normalarına qarşılıqlı olaraq əməl etməsi olmalıdır. N'a pas du tout envie de revenir sur l'occupation d'une partie de l'Azerbaïdjan. İşğalçı dövlət, yəni Ermənistan, Azərbaycan ərazilərindən çəkilməlidir ki, o da buna maraqlı görünmür. Ce qui est bien malheureux, parce que s'il n'y a pas de dialogue, que reste-t-il pour faire valoir le droit? Est-ce que c'est la force? Bu səbəbdən dialoq baş tutmur. Narahat edən sual da budur. Dialoq yoxdursa, hüququn aliliyi hansı yolla təmin oluna bilər? Pour la paix, bien entendu. Donc, je voudrais qu'il y ait une recherche de dialogue. Je voudrais peut-être Bu güc tətbiq ilə də mümkündür. Amma nəticə heç kim üçün qənaətbəxş olmayacaq. Bu nə sülhə, nə də sabitliyə fayda verəcək. Dans une certaine longueur, cette situation dure depuis très longtemps, trop longtemps. Mən sülh tərəfdarıyam. Münaqişə tərəfləri, Azərbaycan və Ermənistan bəlkə də uzun çəkəcək danışıqlar prosesinə qoşulmalıdır. Étaler les retraits, étaler encore, mais dans une période. Danışıqlar uzana bilər, çətinlik yarana bilər. Lakin bu ola bilər ki, iki xalq arasında sülhün əldə edilməsi ilə nəticələnsin. Un dialogue de paix entre ces deux nations. Donc ma question, c'est ça, monsieur le député. Toutes les dernières provocations par l'Arménie, y compris l'agression armée à la frontière en juillet, Ermənistanın sərhəddə törətdiyi təxribatlar, iyulda baş verən təcavüz, işğal edilmiş Azərbaycan ərazilərində Suriya və Livan ermənilərinin məskunlaşdırılması. Visite presque quotidienne dans les territoires occupés par les dirigeants arméniens, y compris bien sûr le premier ministre arménien. Ermənistan baş naziri Nikol Paşinyanın Xankəndinə səfərləri, bu ərazilərdə infrastruktur layihələrinin həyata keçirilməsi deməyə əsas verir ki, tout ça démontre que l'Arménie continue à saboter le processus de paix sous l'égide du groupe. Ermənistan tərəfi Minsk qrupu çərçivəsində aparılan sülh prosesini sabotaj etməyə niyyətlidir. La consolidation du statu quo actuel sur le terrain. Həm də bu yolla status quo-nu möhkəmləndirməyə çalışır. En tant que co-président du groupe de Minsk et pays ami de l'Arménie, malheureusement, bien sûr. Fransa Minsk qrupunun həmsədri olaraq Ermənistan rəhbərliyinin Azərbaycanın səbrini sınağa çəkməsini dayandırmaq üçün nə etməlidir? De tester la patience d'Azerbaïdjan. Et d'autres questions. Voyez-vous le rôle particulier dans ce démarche? Və bir də Fransa-Azərbaycan dostluq qrupunun vitse-prezidenti olaraq deyə bilərsinizmi? Parlament bu vəziyyətdə nə edə bilər? Avec l'Azerbaïdjan à l'Assemblée nationale de la République française, monsieur Lambert. D'abord, je tiens à vous dire et à vous rappeler que la France s'efforce d'être amie avec. Hər şeydən əvvəl deyə bilərik ki, Fransa dünyadakı bütün ölkələrlə dost olmağa çalışır. Mais ici, il s'agit d'un pays Amma burada təcavüzkar ölkədən söhbət gedir. Oui, mais c'est pas parce que c'est vrai. Nous savons que l'Arménie a agressé l'Azerbaïdjan. Bəli, biz də bilirik ki, Azərbaycan Ermənistanın təcavüzünə məruz qalıb, torpaqlarının əhəmiyyətli bir hissəsi uzun müddətdir ki, bu ölkə tərəfindən işğal edilib.
mais nous ne sommes pas l'ennemi de l'Arménie. De la même manière, biz bu vəziyyəti anormal və narahat verici hesab bien sûr edirik. amis avec l'Azerbaïdjan aussi. Cette situation devrait pouvoir nous permettre de dialoguer avec l'un et l'autre. Lakin hər iki ölkəni dost hesab edir, sizin aranızda dialoq qurulması üçün Encore une cəhd fois, il n'y aura edirik. pas de solution en dehors de solution de force qui serait très dommageable pour tout le monde. Il n'y aura pas de solution sans Güc un həll dialogue yolu entre deyil, l'Arménie nəticəsi çox acı olur. et l'Azerbaïdjan. Azərbaycanla Ermənistan Qui ne arasında veut pas dialoq se olmadan Moi, je münaqişənin pense həlli que mümkün deyil. aujourd'hui, les Arméniens veulent maintenir une situation, comme vous le dites, une situation de statu quo, voire peut-être Sizin də bayaq dediyiniz kimi, Ermənistan status quo-nun saxlanılmasında maraqlıdır. İstər infrastruktur layihələri, istərsə də digər addımlarla İrəvanın hazırki siyasəti Azərbaycan ərazilərinin uzun müddətli işğalını davam etdirməyə və sərhəddə gərginlik yaratmağa yönəlib. C'est très préoccupant. Mais la France Bu da həddən artıq narahatlıq doğuran vəziyyətdir. ne dira jamais à l'Azerbaïdjan, allez-y, à votre tour attaquer l'Arménie pour récupérer notre territoire. C'est pas une solution. Lakin Fransa heç vaxt Azərbaycana deməyəcək ki, hücum edərək öz torpaqlarınızı azad edin. Bu hər zaman sülh axtaran Fransanın siyasətinə uyğun deyil. Excusez-moi, vous voulez dire que l'Azerbaycan doit attendre encore 30 ans? Cənab Lambert, belə çıxır ki, Azərbaycan daha 30 il gözləməlidir ki, Ermənistan işğal edilmiş ərazilərdən geri çəkilsin. Sortir de notre territoire, libérer notre territoire. Est-ce que vous regardez bien aujourd'hui le premier ministre arménien Pachinian, il vient au territoire occupé d'Azerbaïdjan, Bugün à la ville Ermənistanın baş naziri Xankəndi. Nikol Paşinyan Xankəndinə Il dit gələrək bəyan edir que ki, Karabakh, Dağlıq Qarabağ Nagorno-Karabakh, Ermənistandır. c'est l'Arménie, point. Mais écoutez, dans cette situation, Bu situasiyada Azərbaycan nə mesures etməlidir? l'Azerbaïdjan doit prendre parce que le droit Axı international, beynəlxalq hüquq və même le BMT-nin statut de nizamnaməsi l'ONU, etc., bizə öz nous donne le ərazilərimizi droit azad de etmək hüququ libérer verir. notre territoire. Bu situasiyada Donc, nə etməliyik? quoi on Oui. nous reste? Qu'est-ce qu'on nous Oui. reste? C'est le mot. Mais je crois que tout le monde s'efforce d'être très prudent parce que l'Arménie est un petit pays qui bénéficie Fikrimcə, hər de bir soutien tərəf çox jusqu'à ehtiyatlı présent, olmalıdır. en tout cas, Ermənistan de bugün la Rusiyanın Russie, dəstəyindən istifadə edir ce ki, qui rend bu quand da même la vəziyyəti situation un peu ağırlaşdırır. délicate pour ce qui envisageait une opération de force à l'encontre de l'occupant arménien. Bu işğal Donc, il Ermənistana qarşı güc faut arriver à une tətbiqini çətinləşdirir. solution rapidement, même, en tout cas, engager une solution rapide, même si elle peut mettre quelque temps à se mettre en place, effectivement. On pourrait Buna görə də rêver hətta uzun d'un vaxt aparsa da retrait başqa çıxış yolu unilatéral tapılmalıdır. des Arméniens des territoires occupés du jour au lendemain. Mais vu la situation, moi, Ermənistanın sabah işğal edilmiş ərazilərdən qeyd-şərtsiz çəkiləcəyi inandırıcı deyil. Cette solution dans l'immédiat, je pense qu'il faut aller progressivement, sans doute vers une démilitarisation du Haut-Karabakh et des provinces occupées, c'est-à-dire que l'Arménie Lakin tədricən də olsa Dağlıq Qarabağ və onun ətrafındakı rayonlarda demilitarizasiya prosesi getməlidir. occuper militairement ces territoires qui sont ces territoires. Mais Şübhəsiz ki, bu Azərbaycan qui ont torpaqlarıdır. vécu 30 ans sous domination arménienne, dans lesquels Bu demək deyil ki, Azərbaycan dərhal boşaldılmış ərazilərə öz qoşunlarını yeritməlidir. Məsələyə ehtiyatla yanaşmaq lazımdır. Parce que la guerre a fait des dizaines de milliers de morts de part et d'autre. Il faudrait pas que Erməni əsilli Azərbaycan vətəndaşlarının hüquqları pozulmamalıdır. Burada həm ermənilər, həm də Azərbaycanlılar rahat şəkildə yaşamalıdır. tiennent à préserver leur population, ce qui est normal. Donc je pense que la première étape doit être une Bunun üçün ilk növbədə demilitarizasiya həyata keçirilməlidir. sur le plan militaire, et que l'Azerbaïdjan s'engage aussi dans ces cas-là à ne pas du jour au lendemain remplacer Azərbaycan da öhdəlik götürməlidir ki, münaqişə zonasında erməni tank və toplarının yerini Azərbaycan hərbi texnikası almayacaq. Que chacun voit que il y a une volonté
l'Azerbaïdjan de récupérer ses terres. Tədricən hər kəs bilməlidir ki, Azərbaycan öz ərazilərini işğaldan azad etməyə ısrarlıdır. Sur des populations qui sont d'origine arménienne. C'est indéniable qu'il y a au Karabakh. Lakin bu heç bir halda qisas və ya erməni əleyhinə təzyiq xarakteri daşımamalıdır. Elles ont une nationalité azerbaïdjanaise puisque ils sont azerbaïdjanais. Əslində, Qarabağda yaşayanlar erməni əsilli Azərbaycan vətəndaşlarıdır. Hər şey mülki əhaliyə hörmət ruhunda olmalıdır. Et pour ça, la démilitarisation pendant une certaine période və bunun üçün də ən yaxşı yol demilitarizasiyadır. Serait sans doute la meilleure solution. Alors faut-il qu'il y ait aussi des soldats. Ola bilsin gələcəkdə ATƏT və ya BMT-nin sülhməramlı qüvvələri burada vəziyyətə nəzarət etsin. Garantissent sur le terrain un véritable la paix, quoi. Je veux dire que nə vaxtsa ermənilər və Azərbaycanlılar qarşılıqlı olaraq istərsə bu mümkündür. Lakin sülhməramlıların gəlməsi qarşı tərəfə təzyiq vasitəsi olmamalıdır. On ne peut pas imposer ça à l'un contre l'autre. Donc ça passe par une démilitarisation, ça passe peut-être par une aide internationale pour ce que cette Demilitarizasiya hər kəsin hüququnun təmin olunmasına zəmanət verməlidir. Amma deyə bilmərəm ki, proses nə qədər çəkəcək. Mais et puis progressivement, je crois, mais progressivement, je sais pas, ça prend 1 an, 2 ans, 5 ans. 1, 3 yoxsa 5 il. Retrouvera tous ses droits sur ses territoires. Mais en respectant évidemment les populations. Azərbaycan nə vaxtsa işğal olunmuş ərazilərdə öz suveren hüququnu bərpa edəcək. Ancaq burada da erməni əsilli vətəndaşlara şərait yaradılmalıdır. Mən Azərbaycanın bu məsələdə ədalətli davranacağına inanıram. Əsas məsələ odur ki, Ermənistan progresiv şəkildə işğal olunmuş ərazilərdən çəkilməyi qəbul etsin. Salih xanım, söz sizdədir. Cənab Lambert hər halda bu barədə Azərbaycanın dostu kimi məlumatlıdır ki, Azərbaycan indi də özünün erməni əsilli vətəndaşlarına hörmətlə yanaşır. Hazırda Azərbaycanda 30 minə qədər erməni əsilli vətəndaş var və onlar yaşayırlar bu ölkədə və onların Azərbaycan əsilli məndən, yəni Azərbaycan vətəndaşından heç bir fərqləri yoxdur. Lakin Ermənistanla bağlı vəziyyət biraz fərqlidir. Söhbət erməni xalqından və Azərbaycanın Dağlıq Qarabağ ərazisindəki erməni əsilli vətəndaşlarından getmir. Bayaq siz çıxışınızda maraqlı bir nöqtəyə toxundunuz. Bu Azərbaycanlıların, Azərbaycan xalqının, yəni xalqlar səviyyəsində danışığın və dialoqun aparılması ilə bağlı idi. Və biz zaman-zaman bununla bağlı cəhdlərimiz olubdu, Azərbaycanın cəhdləri olub. Amma çox təəssüf ki, bu günlərdə biz də dünya mediası da öz səhifələrində Ermənistan hökumət başçısının həyat yoldaşının bir dəstə qadınla bir yerdə silahlı şəkildə Azərbaycanın işğal olunmuş ərazilərdəki şəklini görürük. Mən sizdən tamamilə razıyam ki, bu indi Ermənistan daxilində Paşinyan hakimiyyətinin çətin durumdan çıxarılması üçün onların elədiyi bir cəhddir və Ermənistan daxilindəki klanlaşma, hakimiyyət daxilindəki konfliktlərdən fikri yayındırmaq üçündür. Amma belə bir xalqla sizcə danışmaq, yəni belə bir, daha doğrusu hakimiyyətlə, belə bir xalqı təmsil edən belə bir hakimiyyət və onun dialoq üçün təmsil göndərəcəyi şəxslərlə danışmaq bizim üçün əlavə bir vaxt etkisi deyilmi? Les Français ne choisissent pas les autorités arméniennes de la même manière que nous ne choisissons pas les autorités. Fransa digər ölkə rəhbərlərini təyin etmir. Hər xalq öz idarəçilərini seçməkdə azaddır. Avec des gens que l'on n'a pas choisi soi-même. Il y a des personnalités avec lesquelles c'est manifestement plus facile parce que elles n'ont pas. Lakin həqiqət budur ki, bəzən istəmədiyin adamlarla danışıq aparmaq lazım gəlir. Elə adamlar da var ki, onlarla danışmaq asandır. Onların baxışları, dünya görüşləri buna imkan verir. Mais enfin, de toute façon, la recherche de la paix, le dialogue. Et donc, hər bir halda sülh və dialoq üçün çalışmaq lazımdır. Pour faciliter le dialogue entre l'Arménie et l'Azerbaïdjan,
Tərəflər arasında dialoqu asanlaşdırmaq naminə xarici vasitəçilərə ehtiyac ola bilər. Bu vasitəçi Fransa, Rusiya, Almanya və ya digər ölkə ola bilər. On le sait, n'est pas facile entre deux pays qui ont eu un conflit Minsk qrupunun vəzifələrindən biri də tərəflər arasında çox da asan olmayan dialoqu asanlaşdırmaqdır. Dans la mesure où une partie importante de l'Azerbaïdjan est occupée. Azərbaycan torpaqlarının böyük bir hissəsi işğal altındadır. Hələlik açıq döyüşlər getməsə də münaqişə hər an alovlana bilər. Çünki Ermənistanın Azərbaycana təcavüzü davam edir. İndi sözü sizə veririk, Elçin müəllim. Söz sizin sual, buyurun. Teşekkür ederim. Cenab-ı Lambert, beni uzun illerdeki bir sual düşündürür ve ne zamansa bu suala cevap tapacağımı ümit bəsləyirəm. Sizə həmin sualı ünvanlamaq istəyərdim. Fransada erməni diasporunun nümayəndələrinin kifayət qədər çox olduğu bildirilir və müəyyən hallarda diasporun Fransanın qərarlarına, xüsusilə də Cənubi Qafqaz siyasəti ilə bağlı qərarlarına təsir göstərdiyi qeyd olunur. Eyni zamanda qondarma soyqırımı məsələsində də biz mütəmadi olaraq erməni diasporunun təsirindən danışıldığının şahidi oluruq. Necə düşünürsünüz? Fransa dövləti erməni diasporunun maraqlarından çıxış etməlidir və yaxud Fransanın dövlət maraqlarından və bu maraqlar nə zaman beynəlxalq hüququn prinsiplərinə xidmət edəcək? Il existe en France une diaspora arménienne. La plupart sont aujourd'hui français, bien entendu, mais conservent avec leur pays d'origine, leur culture d'origine. Həqiqətən, Fransada erməni diasporu mövcuddur. Diaspor üzvlərinin çoxu təbii ki, Fransa vətəndaşlarıdır. Les respecter, les considérer, mais la politique de la France n'est pas dictée par Lakin onlar öz vətənləri ilə əlaqələrini və öz mədəniyyətlərini saxlayırlar. Tel groupe de Français. Ce que constatons, c'est vrai, c'est que cette diaspora est Onlar güclüdürlər. Fransa vətəndaşı kimi onlara hörmət etməliyik. Lakin Fransa siyasəti bu və ya digər etnik qrupun diktəsi ilə formalaşmır. C'est un fait. Elle est active à l'encontre de ceux qui, comme moi, Ancaq həm də etiraf edək ki, erməni diasporu çox fəaldır. O cümlədən yuxarı dairələrdə. Onlar həmçinin mənim kimi azad fikirli, Qarabağın işğalını pisləyən adamlara qarşı da fəaldılar. J'ai encore pu le mesurer au mois de juillet quand je me suis adressé au président de la République française pour lui demander d'intervenir, car j'ai fait l'objet évidemment de nombreuses Mən bunu iyul ayında Qarabağ münaqişəsi ilə bağlı Fransa prezidentinə müraciətim zamanı çox ciddi hiss etdim. Mənə qarşı çox sayda təhqir, təhdid və təzyiq oldu. On doit se comporter d'abord en français, pas en tant qu'arménien ou d'autres origines. Hər bir Fransa vətəndaşı əsl fransız kimi davranmalı, Fransanın maraqlarının bütün dünyada bərqərar olmasına çalışmalıdır. Et pas simplement l'intérêt que la France doit avoir pour l'Arménie, d'ailleurs, ou pour l'Azerbaïdjan. Moi, je suis membre du groupe d'amitié. Mən Milli Assambleyada Azərbaycan-Fransa dostluq qrupunun vitse-prezidentiyəm və bununla qürur duyuram. Mais j'avoue avoir un discours que je m'efforce d'être objectif. Ce n'est pas parce que je m'intéresse à un pays que je le Bununla belə, mən obyektiv davranmağa məcburam. Absolument ne pas considérer ce que l'on peut me dire par ailleurs. Je le considère, et je considère au bout du compte que l'Arménie occupe une partie importante de l'Azerbaïdjan. Ça, c'est une vérité. Açıq deməliyəm ki, Ermənistan Azərbaycanın tarixi torpaqlarının böyük bir hissəsini işğal edib. O da hər iki ölkə arasında problem mənbəyidir. C'est bien normal.
que ça pose des difficultés. Donc, le disant, je ne fais que faire un constat. Mən faktı konstatasiya etdim. Ümid edirəm ki, Fransa rəhbərliyi Bakı və İrəvan arasında dialoqun bərpa olunmasına yardımcı olacaq. Les responsables azerbaïdjanais dans la recherche d'une solution. Moi, je vous ai esquissé ce que je pense moi, mais c'est pas la parole de la France, c'est la parole d'un ami. Lakin bu Fransa hökumətinin deyil, Azərbaycanın dostu olan bir fransızın mövqeyidir. Les Arméniens comme étant potentiellement des amis de la France. Je n'ai pas un discours anti-arménien en tant que İndi français. deyəcəyim sözlər anti-Fransa və ya anti-erməni xarakter daşımır. C'est pas normal que l'Arménie occupe une partie importante de l'Azerbaïdjan. Ermənistan Azərbaycan ərazilərini işğal edib və Azərbaycan sülhə nail olmağa çalışır. Dans cette région du monde qui est chère à notre cœur. Au nom de nos téléspectateurs, bien sûr, et au nom de mes collègues, je voudrais vous remercier pour öz adımdan və həmkarlarım adından interview. sizə təşəkkür edirəm. C'est moi qui vous remercie. Təşəkkür edirəm. Merci. Salah xanım, bax, Elçin müəllimin sualını cavablandırarkən cənab Lambert vurğuladı ki, mənim özümə qarşı da təhdidlər var. Yəni, ermənilər, hətta Fransa Milli Assambleyasının üzvü olan, və mən yaxşı bilirəm, yəni bu insan Fransada tanınmış siyasi xadimlərdən biridir. Ona qarşı belə təhdid törədirlər. Bax, belə bir təhdidlərin qarşısında sizcə, misal üçün biz sual veririk ki, 30 ildir bu işğal davam eləyir, bizim haqlarımız, hüquqlarımız tapdalanır. Bundan sonra da bir 30 il ərzində davam etdirməli bu işğalçı dövlətlə danışıqları. Həmən cavab gəlir ki, davam etdirmək lazımdır və s. Sizcə bu təbii bir instinktdir ki, Avropada, dünyada formalaşıb ki, yəni erməni deyəndə bu insanların gözünün qabağına terror gəlir, təhdid gəlir. Təbii. Bilirsiniz, mən hesab edirəm, burada bir tarixi gerçəklik var da, yəni ermənilərin terror təşkilatları və erməni terroru ən müxtəlif vaxtlarda Avropanın özündə də müxtəlif diplomatlara qarşı, belə deyim, mədəniyyət incəsinə də Fransanın özündə çox böyük bunlar bunu törədiblər və burada bilirsiniz, indi cənab Lambert danışanda mənim yadıma düşdü, hətta o Fransanın böyük bir ictimai şəxsidir və onun danışdığı fikirlər Fransa ictimai siyasi həyatına təsir edir. Biz bir neçə il öncə Xocalı soyqırım ərəfəsində Milanda bizim bir kiçik bir əsəri deməli səhnəyə qoymuşdu Azərbaycanlılar. Lentazın hazırladı. Bizim saytın yazılmış bir dram var idi. Vüsalə Məmmədovanın əsəri. Onun əsasında Milanda Azərbaycanlı tələbələr, Milanlı İtalyan tələbələrlə bir yerdə bir tamaşa hazırlamışdılar. Siz təsəvvür edin və bu tamaşa Milan teatrının binasında göstərilirdi. Siz təsəvvür edin, biz artıq oraya gələndə gördük ki, bir qrup erməni gəlib və bunlar gecə ilə həm fransız, həm Azərbaycanlı orada olan o rejissorlara təhdid eləmişdilər. Bunlar öz sosial şəbəkə hesablarına təhdid mesajları almışlar və biz gələndə nəyi gördük? Deməli, bütün o yol boyu ki var idi ki, o teatrın binasına qədər bunlar vərəqələr dağıtmışdılar, yapışdırmışdılar və təhdid yapışdırmışdılar ki, kim bu tamaşaya gedirsə, sonra onun üçün Milanda gəzmək çətin olacaq deyə və bir qrup artıq erməni gəlib bu binanın kənarında dayanıb baxırdı. Mən onda belə deyək, özüm də dəhşətə gəldim ki, bu millətin içindəki, yəni bu söhbət bu işğalçı kəsimdən gedir. Əlbəttə biz demirik ki, bütün ermənilərə qarşı nifrət püskürü yox, amma təşkilatlanmış şəkildə söhbət siyasi, yox, bu söhbət siyasi bəli yaradılar. Ermənilik yaradılar, bəli və içlərində daşıyırlar o siyasi diasporanın, o siyasiləşmiş üzvlərinin içində necə bir nifrət və eyni zamanda mən eyni zamanda hesab edirəm burada bir haqdan qorxu da var. Çünki biz ədalətliyik, biz haqlı tərəfik burada, işğala məruz qalmış və ədalətsizliyə uğramış tərəfik və bunlar bunun duyulmasının qarşısını almaq üçün hər addımdan istifadə edirlər və bu baxımdan mən düşünürəm ki, əlbəttə ki, bu diplomatiyanın dili danışıq dilidir, yəni buna görə hər kəs deyir, amma eyni zamanda ikinci bir mesaj var. Mən hesab edirəm bizim xalqımız üçün səslənən mesaj bundan ibarətdir ki, məsələni öz aranızda həll eləməlisiniz. Qarşı tərəflə məsələni Azərbaycan dövlət başçısında dediyi kimi sülh yolu ilə həll eləmək olmursa, onda Azərbaycan alternativ yola əl atmaq məcburiyyətində qalır. Həm də çıxış müsahibədə, indi bizə verdiyi müsahibədə də açıq-aşkar deyir ki, Azərbaycanın əraziləri işğal olunub, tarixi, ədalət və haqqda Azərbaycanın tərəfindədir. Yəni, bu da dolayısıyla o deməkdir ki, bütün, biz onunla bağlı da təbii ki, sualımız oldu, bütün beynəlxalq hüquqda
Azərbaycanın suveren hüquqlarını, o cümlədən suveren qərar qəbul etmə hüquqlarını, BMT Nizamnaməsi, Cenevre Konvensiyası, Avropa İnsan Haqlarının Çıraqov işi ilə bağlı qəbul elədiyi qərarlar və s. bizə tam haqqı, hüququ tanıyır bu istiqamətdə. Mən burada əslində yəni Fransada bizim belə tərəfdarlarımızın formalaşması asan bir proses olmayıbdır. Bu hamımıza məlum olan həqiqətdir. Yəni biz hətta 10 il, 15 il, 5 il bundan öncəsi ilə müqayisə belə eləyə bilmərik və burada sözsüz ki, ölkəmizin birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın rəhbərlik etdiyi Heydər Əliyev Fondunun böyük rolu və xidmətləri olub. Yəni Heydər Əliyev Fondu həmin bu fransız siyasətçiləri ilə çox belə yaxından işləyib, Azərbaycan həqiqətlərinin Fransada təbliğ olunması üçün ən müxtəlif səpkili, keyfiyyətli tədbirləri həyata keçirib və s. Tam festivalları çərçivəsində Azərbaycanın işğal olmuş əraziləri məruz qaldığı işlərlə bağlı. Bu cür bizim faktiki olaraq lobbimizin Fransanın tanınmış siyasi xadimləri içərisində lobbimizin və ki, bu lobbinin formalaşdırması yenə təkrar edirəm, asan bir məsələ deyildi. Amma biz bugün buna gəlib çatmışıq. Təbii ki, çox önəmli bir faktordur. Xüsusilə də Fransada və ermənilərin tarixən güclü olduğu və dövlət strukturlarının bütün qurumlarına təzahür etməyə bacardığı, təsir göstərdiyi bir ölkədə Azərbaycanın dostlarının olması və kifayət qədər yüksək səviyyədə dostlarının olması çox vacib faktordur və sizin də qeyd etdiyiniz kimi birinci vitse-prezidentin bu prosesdə müstəsna xidmətləri var. Biz bu Azərbaycanın dostlarının və təbii ki, Mehriban xanım Əliyevanın Fransadakı rolunu Türkiyə ilə bağlı, qondarma erməni soyqırımı ilə bağlı qəbul edilən qərarlara təsir zamanı da gördük. Yəni bu faktorda xüsusi olaraq qeyd etmək lazımdır. Düşünürəm ki, bu proses qərar geri qayıtmışdır. Bu asan bir proses deyil. Çox önəmli bir konsey konstitusionel deyirlər. Yəni əslində Fransa prezidentinin imzaladığı, parlamentin hər iki palatasının qəbul etdiyi ratifikasiya olunmuş qərarlar oradan qayıtmır. Amma biz o dərəcədə güclü, belə deyək, təsir imkanlarına malik olduq ki və bu imkanların söhbət formalaşdırılmasından gedir ki, Mehriban xanım həqiqətən də ciddi şəkildə burada tarixi xidmətlər göstərir. Təbii ki, bu uzun bir prosesdir. Diasporanın formalaşması prosesi sizin də qeyd etdiyiniz kimi yaxın bir zamanda, qısa bir müddətdə baş verən prosesdir. Ermənilər uzun illərdir ki, Avropanın müxtəlif şəhərlərində erməni yalanlarını, insanları öyrətməyə çalışıblar. Ən müxtəlif yollarla Avropa siyasətçilərini ələ alıblar. Onlarla bu və ya digər şəkildə əlaqəyə giriblər. Təbii ki, bu prosesi birdən-birə alt-üst etmək, dağıtmaq mümkün deyil, amma son illər ərzində Azərbaycan bu istiqamətdə kifayət qədər mühüm görüb. Xüsusilə də erməniliyin dayağı olan bir ölkədə, Fransada görülən işləri xüsusi olaraq yüksək qiymətləndirmək lazımdır. Bəli, Müsayə xanım, son sualı istərdim ki, Elçin müəllim də siz də buna bir münasibət bildirəsiniz. Avropa İnsan Haqları Məhkəməsi Ermənistanın növbəti dəfə, belə də xalq dili ilə obrazı desək, burnundan vurdu. Söhbət Ramil Səfərovun işi ilə bağlı məsələdən gedir və orada çox önəmli məqam ondan ibarətdir ki, Azərbaycan dövlətinin bu məsələdə rolunun olmadığını Avropanın ən yüksək instansiya məhkəməsi təsdiq eləmiş oldu. Və bu da əlbəttə ki, Ermənistanda çox ciddi narazılıqlar yaradıb, növbəti palataya müraciət eləmək istəyirlər və s. Bununla bağlı sizin və Elçin müəllimin çox qısa şərhini eşitmək istərdim. Əlbəttə ki, siz xatırlayırsınızsa bu məsələ ilk ortaya çıxanda ermənilər bununla bağlı manipulyasiya eləmək istədilər və bunu Azərbaycana qarşı bir qərar olduğu kimi öz daxili ictimaiyyətlərində yazmaq istədilər və yazdılar da, bir neçə mətbuat orqanı Ermənistanı yazdı. Amma məsələnin mahiyyətində o dayanır ki, dediyim kimi, bunun özü də bizim yəni xarici siyasətimizin və lobbi sahəsindəki yaxşı işimizin, eyni zamanda beynəlxalq hüquq sahəsində yaxşı işimizin mənə elə gəlir ki, nəticəsi də əlbəttə ki, Avropa İnsan Haqları Məhkəməsində bundan bir neçə müddət əvvəl Azərbaycanın əleyhinə olan qərarlar da olub. Məhz bu işlə bağlı, söhbət Dağlıq Qarabağ və s. ilə bağlı gedir. Amma indiki halda bizim uzun bir yol keçərək, belə deyək ki, burada haqlı olduğumuzu ortaya qoymamız və eyni zamanda həm Ramil Səfərov işi ilə bağlı, həm bayaq dediyiniz Çıraqov işləri ilə bağlıdır. Sonra uzun müddət bizim Ermənistan ərazisindən qaçqın düşmüş şəxslərin müraciətləri əsasında hazırda da prosedur olaraq davam edən işlərlə bağlı hesab edirəm ki... Burada Çıraqov işi dediniz. Ermənistan əslində bu məsələni ortalığa gətirməklə onu kompensasiya etmək istədir. Çünki nəyə görə orada Çıraqov işində həmin qərarda bu işğalı həyata keçirən
tərəf kimi Ermənistan Respublikası tanınmışdı. göstərdi. Bəli, tanınmışdı və burada da Azərbaycanı qarşı tərəf kimi qoymaq istəyirlərdi və əlbəttə ki, bu hazırki Ermənistan hakimiyyəti üçün növbəti bir zərbə oldu. Çünki Ermənistanın daxilində indi baş vermiş proseslər zamanı bu Paşinyan hakimiyyətinə qarşı ermənilərin elə özlərinin də ən böyük tənqid, belə deyək, mövzularından biridir. Çox qısa Təbii ki, bu qərarlar ilk növbədə prezident rolü oynadığı üçün əhəmiyyətlidir. Bildiyiniz kimi ermənilər davamlı şəkildə Azərbaycana qarşı mütəmadi olaraq oxşar iddialarla çıxış edirlər, amma verilən qərar bundan sonraki proseslərdə isə istinad mənbəyi rolunu oynayacaq. Faktiki olaraq ermənilərin bu məsələ ilə bağlı manipulyasiya etmə imkanları sıfır enəcək. Çox sağ olun, mən sizin hər ikinizə təşəkkür etmək istəyirəm. Düşünürəm ki, maraqlı alındı. İnşallah növbəti dəfə bu formatı davam etdirmək yerində olardı. Belə düşünürəm. Çox sağ olun, təşəkkür edirik. Əziz tamaşaçılar, sizə isə bir daha xatırlatmaq istərdim ki, bugünkü proqramımızın qonaqları Jérôme Lambert, Fransa Milli Assambleyasında Azərbaycanla Dostluq Qrupunun vitse-prezidenti. Studiyamızda isə Elçin Mirzəbəyli politoloq və Vüsalə Mahir qızı APA Qrup MMC-nin rəhbəri cənab Lambertlə müsahibə alınmasında bizə yaxından köməklik etdilər. Bir daha onların hər ikisinə təşəkkür etmək istəyirəm. Həm verilişdə iştiraklarına görə, eyni zamanda bu müsahibənin alınmasında göstərdikləri dəstəyə görə. Beləliklə, Hədəf Analitik İnformasiya proqramına baxdınız. Sağ olun, gələn görüşlərə dək.